15 Eylül tarihinde Türkiye'nin müstakilliğine, bütünlüğüne, konstitüsya zid yani konstitüsya karşı olan bu hareketlere karşı törədilən cinayeti qətiyyətlə pislədik. Burada qeyd olundu, Cənab Prezident bununla bağlı açıklama verdi. Eyni zamanda bu hadisədən sonra hüquq mühafizə orqanları və digər qurumlarla toplantı keçirib FETÖ'nün Fethullah Gülen'in Azerbaycan'da olan sızmış əlaqələrinin müəyyənləşdirilməsi üçün tədbirlər görülməsi, müvafiq tədbir görülməsi haqqında qərar qəbul edildi. Məlumat vermək istəyirəm ki, Ağustos ayının, yəni bu ayın 12-sində bu faktla bağlı prokurorluq tərəfindən, Respublika Prokurorluğu tərəfindən cinayətçi başlanılmış, artıq 5 nəfər adam həbs edilmiş, bir neçə qəzetlər, INS televiziyası və digər qurumlar o pozuculara dəstək verdiyinə görə qapadılmış və bu işlər bugün davam etdirilir. Əhkam bəy, dəvəti ilə gəldi. Bizi çox sevindirir ki, sizin xalqınız məhz o gün, o gecə Cənab Prezident Rəcəb Tayyip Erdoğan'ın liderliyi ilə bir, necə deyə, bir millət kimi birləşərək bu dərbəyə, bu cinayətə yox dedilər və şəhidlər verdiniz, yaralılar oldu. Mən fürsətdən istifadə edərək bu dərbə girişimində şəhidli zirvəsinə ucalmış bütün Türkiyə vətəndaşlarına Allahdan rəhmət diləyirəm, onların yaxınlarına səbir diləyirəm, eyni zamanda xəstələrə tezliklə şəfa almasını arzulayıram.